2020-ci ildə fermerlərə subsidiyaların veriləcəyi vaxt açıqlanıb. Kənd təsərrüfatı nazirinin müavini İlham Quliyev Reala bildirib ki, 2020-ci ildən subsidiyalar fermerlərə vahid mexanizm vasitəsilə çatdırılacaq. Hazırda elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyat davam edir. Yanvar ayının 1-nə elektron kənd təsərrüfatı informasiya sistemində subsidiyanın yekunlaşması nəzərdə tutulur. Yekunlaşma qutaran kimi Aqrar Kredit və İnkişaf Agentliyi vasitəsilə bu subsidiyaların fermer kartlarına ödənilməsi təmin olunacaqdır. Və bu da yeni büdcə ili formalaşıb və büdcədən vəsait Aqrar Kredit İnkişaf Agentliyinin hesabına oturan zaman fermer kartları aktivləşəcək. Bu da haradasa fevral və mart aylarına təxminən gözlənilir. Və burada əsas üstünlüklərdən biri də ondan ibarətdir ki, əvvəllər bizim fermerlərimiz bu subsidiya məbləğlərini haradasa sentyabr-oktyabr aylarında alırdılarsa, artıq bu yeni sistemlə öz hektarlarının və torpaqda nə əkdiyini bəyan etdikdən sonra ilin əvvəlində onlar öz kartlarının aktivləşməsini, yəni subsidiyanın alınmasını verilməsi həyata keçiriləcək. Bu da imkan yaradacaq ki, hər bir fermer həmin il üçün bütün aqrotexniki tədbirlərin həyata keçirilməsini bu subsidiya vəsaiti hesabına, yəni kartla həyata keçirsin. Kartdan da vəsaitin istifadə qaydaları var. Bu da ondan ibarətdir ki, karta daxil olan məbləğin 25%-ni hər bir fermer nağdı qaydada o kartdan çəkə bilər. 75% isə kartın belə deyək də kartda olur və onu da digər xidmətləri. Bu xidmətlər nədəndir? Kübrənin alınmasına, toxumun alınmasına və s. aqrotexniki tədbirlərin həyata keçirilməsi üçün nağdsız əməliyyat vasitəsindən, yəni bu kartlardan istifadə etməklə bu tədbirləri həyata keçirə bilər.